Mən hər gələn bir mayısa pək çox ümidlər bağlaram. Hər gələcək mayıs üçün Nisan ağlar, mən ağlaram. Əhməd Cavad. Sevgili məhbub mənim, vətənimdir, vətənimdir, vətənim. Vətəni sevməyən insan olmaz. Vətəni sevməyən insan olmaz. Olsa da o şəxs də vicdan olmaz. Zəhnayə manzani. Niyar, nayar, yanay, aman, aman, naman, yanay, aman, aman. Aman zarir bedad amanı. Onu deyim ne çağırdı? Öyle oturup bağı içinde küreği yedik. Emim de böyle kündelen oturup, atam da. Oğlu da koyun kesmişen et koyduk. Bir de gördük ki bir Deveşkay koyu gümürde bir hamdurla diyen kenti hükümeti var. Atına geldi. Geldi düştü, kardeşim atı bağladı geldi. Emim dedi ki hamdurla sende hayır yoktu. Emin, mail emin. Dikerdi böyle dedi, hamdurla sende hayır, dedim o elde hayır yoktu. Verdi çağırdı, emme. Yazdı hamdurla efendi ki, Karagöy'de hamdurla efendi vardı. Mayıl, çat, Barşebey, gayretimize tuttu. Kırdı bizi. Yazdı Mayıl da adamı. Bu da gitti. Kıydı, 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 kıydı Ermeni, Türkçü devesini ağzına. İlun. Oradan Həmdullah Efendi haber gönderir ki, Mayıl, gelibler, devetçiden vagonla tökülürler, bu taraftan da dağlara, Quba'nı götürürler. Quba uyezdini keçirir Kızıl Ordu eline. Orada atam öz destesine bunlarla vuruşur. Bu vuruşmadan da atama ad kalır ki, Sovet ordusuna, Sovet hükümetine güllə atıb xalq düşmanıdır. Tarixi həqiqətlər bir-bir üzə çıxdıqca, indiki nəsil adlarını eşitmədiyi neçə-neçə görkəmli şəxsiyyətin həyat və fəaliyyəti ilə yaxından tanış olur. Çünki tarix müəyyən dövrlərdə nə qədər çox təhrif olunsa da, tarixi faktlar bizdən nə qədər səylə gizlədilsə də, zaman öz işini görür və gec-tez nəyin ağ, nəyin qarı olduğu aşkar olur. Bütün yaxın və orta şərqdə ilk demokratik dövlət qurumu olan, adını çəkmək son illərə qədər yasaq edilmiş Azərbaycan Demokratik Respublikası ilə bağlı həqiqətlər də bu qəbildəndir. Bugünkü söhbətimiz bu demokratik cümhuriyyətin ilk parlament üzvlərindən olan Həmdullah Əfəndi haqqındadır. Həmdullah Əfəndi İsmayıloğlu Əfəndizadə Quba qəzasının Qalagah kəndində, indiki Dəvəşi rayonu, ruhani ailəsində anadan olub. Babası Əbdülvahab Əfəndi qəzada tanınmış ruhanilərdən idi. Həmdullah ilk təhsilini kəndlərindəki mollaxanada almış, sonra Quba mədrəsəsində oxumuş, buradan iki sinifli rus məktəbinə keçmiş və oranı 1906-cı ildə bitirmişdir. Ərəb, Fars və Rus dillərini mükəmməl bilib.
Həmdullah Əfəndi ilə bağlı ilk bələdçimiz Hafiz Sadıqovun Həqiqət qəzetindəki Silinməz İzlər məqaləsi oldu. Sonra Qubanın qocaman ziyalıları ilə Həmdullah Əfəndinin qohum qardaşı ilə görüşüb söhbət etdik. O bizim cümə məscidinə Qubaya tez-tez gələrdi. Biz burada təhsil alırdım mən ərəb dilində, fars dilində. Orada onun çıxışlarını görmüşüm. Cümə məscidinin mədrəsəsinin şeyində çıxış elərdi. O, hətta bir kəlmə onun sözü indi də xatirimdədir. İslamiyyəti müsəlmanam deyən şəxs hansı xüsusiyyəti malik olmalıdır? Məhəmməd Peyğəmbərin hədisləri yarır. Hədis bilirsiniz, bir var Quranın, bir var Məhəmməd Peyğəmbərin qövli və feyli, danışıqı və hərəkəti. O hədislərindən bir gün yadımdadır, dedi rəhmətli. Əl-Mümün, Əl-Müslim, mən səlim əl-Müslimunə an yedihi və lisanihi. İndi də cümlə yadımdadır, sonra kitablarda tapdım onu mən. Müsəlman o şəxsdir ki, onun əlindən, dilindən heç kəs inciməsin. Əlindən, dilindən. Bu sözü yadımdadır. Həmdullah Əfəndi o dövrdə baş verən siyasi hadisələrdə yaxından iştirak edirdi. O, hələ 1917-ci ilin sentyabrında Gəncədə Qarabəy Qarabəyovun təşkil etdiyi İttihad Partiyasının sıralarına daxil olmuşdu. Həmdullah Əfəndi 1917-ci ildə Quba Qəza Polisinin rəisi, Çar zabiti Əli bəy Zizikski ilə, Pristav Məhmud bəylə, Qəza rəisi Səlim bəylə yaxın olub. O vaxtlar Quba Qəza Komissarının, yəni polis rəisinin müavini işləyən Mir Cəfər Bağırovla da yaxşı tanış idi. Hamdullah Əfəndi tutulanda mənim 4 yaşım vardı. Bəlkə də 3 yaşım vardı, yadıma gəlmir onlar. Ancaq Hamdullah Əfəndinin xeyrxah adam olması haqqında bir Qələgah kəndində bir qoca kişi vardı, Yunus kişi. O söhbət eləyəndə işitmişəm mən ki, sorulardan. Hamdullah Əfəndi nə üçün 28-ci, 27-ci illərdə tutulub, nə üçün o tutulmayıb 20-ci, 21-ci, 23-cü illərdə. Güya Hamdullah Əfəndi ilə Mir Cəfər Bağırov tanış olublarmış. Bu tanışlıq da iki hadisə ilə izah edirdi. Deyir ki, bir gün oturmuşduq öldə, bir də gördük ki, aşağıda deyir ki, birisi gəlib ki, mən Qubadan gəlmişəm, istəyirəm ki, Əfəndini görüm. Gəldim, dedim ki, ay əfəndi, obadan bir nəfər gəlir, Mir Cəfər adlı adam səni görmək istəyir. Dedi, buraxın gəlsin. Gəldi, deyir, yıxıldı ayaqlarına ki, əfəndi, mən ölmüşəm, məni yerdən götür. Güldü, deyir ki, nə olur sənə? Dedi ki, mən Şahnazarlı kəndində, o kənddə, Beşirayında bir kənd var, Şahnazarlı şeydən, Gəndordan keçəndən sonra, kəndində bir meşədi var, adı yadımlar yoxdur. O meşədini bir yomuşu itib, yapışıb ki, mən uğramışam güya. Mən də deyib ki, əgər Mir Cəfər qomuşu gətirib verməsə, Mir Cəfərin dərsini soyacaq. O da ki, bilirsən də, dediyini eləyən adamdır. Onun üçün mən qorxudan tərpənə bilmirəm, heç yana gedə bilmirəm. Deyirəm ki, Mir Cəfər, sən seyid övladısın. Belə işləri olmamalıdır axı. Sən düzün deyinə görürüm ki, olub mu bu? Deyir, can əfəndi, olub. Mən onun qomuşunu aparıb, kesib satmışam. Açdıqdır da, dolanacağım pis olub, aparıb satmışam. Deyir ki, belə işləri eləməm, Cəfər, sənə yaraşmaz, sən seyid övladısan. Mənə tapşırdı ki, Yunus, getkinə bir kəl vərginə, yomuşun ərkəyinə kəl deyirlər, kəl vərginə aparsın Mir Cəfər, versin Məşədiyə. Desin ki, bir də Məşədi bunu deyməsin. Deyir, onu da bir adam da göndərdim, bir adam da qoşdum, deyir, bir kəl də açdım, verdim, deyir, buna getirdilər Məşədi ilə bu söhbət tutardı, deyir. Şura hükuməti qurulandan sonra Mir Cəfər nə qədər ki, Bakıda idi, Hamdullah Əfəndiyə toxunmadılar. Bakıdan onu çıxıb gidiz, Tiflisə gidəndən sonra, su idarəsinə gidəndən sonra Qubada bir Hüsnü Hacıyev adlı icra, qəza komitəsinin sədri olub. O deyir, gəldi, Hamdullah Əfəndiyə 27-ci ildə tutdu, apardı. Sizin adınız nədir, ana? Şabikə. Şabikə. Şabikə xala, bu siz əsliniz Qələgahlısınız elə? Bəli, Qələgahlıyıq elə, Qələgahdanıyıq. Həmdullah Əfəndi haqqında bir şey işitmişsiniz? Mən nə deyə bilərəm, işitmişik, nöşitmə, axır qonşulu burada olub da, hər olub indi. Görməmişsiniz ki, onu siz?
Yox, mən anadan o tutulandan sonra olmuşam. Kənddə kim danışa bilər onun haqqında? Var bir kişi burada. Adı nədir? Bahadın dayı. Bahadın, salam. Televiziyadan gəlmişəm, şəhərdən Bakıdan. Bakıdan televiziyadan gəlmişəm. Acayə biləmişsiniz. Həmdullah əfəndi haqqında nə deyə bilərsən? Məniyə dövrümdə olmaya baş verir. Yaşı 90-ı haqlamış Bahəddin kişi 2-3 kəlmə ümumi sözdən savayı bizə heç nə demədi. 37-ci ilin xofu mu qorxutmuşdu onu, yoxsa bizim telekameramızın zəhmi tutmuşdu kişini, deyə bilmərik. Ancaq gördük ki, bir vaxtlar adla söylənən, indi isə 10-15 evi qalmış qalagahda əfəndilərə hamı müqəddəs kimi, övliya kimi baxır, hörmət eləyir, xatırlayır. Həmdullah əfəndinin evi də səliqə səhmanla qorunub saxlanılır. 19-cu əsrin birinci yarısında mürdüz müyü Qafqazda çox geniş yayılır. Bunların da iki dənə qolu olur. Biri çox qəzavat elan edir Çar Rusiyasına qarşı, bunun da başında məlum olduğu kimi Şeyx Şamil durur. İkinci qolunun da rəhbəri, bunlar Çara qarşı mübarizə aparırlar, ancaq çox pasiv mübarizə aparırlar. Müəyyən qədər barışma təbiəti qurğura. Bunların da başında Kürdəmirli İsmail Əfəndi durur. Mövlana İsmail Əfəndi durur. İsmail Əfəndinin də müridlərindən olur, onlardan da Quba mahalında Əfəndi, İbrahim Əfəndi olur. İbrahim Əfəndinin də 1850-57-ci illərdə 7 il sürgündə olur. O sürgündən qayıtandan sonra onu Qələgah kəndində, qəbrəstanlıqda dəfn olunur. Hər hazırda onun qəbri müqəddəsdir. Oraya ziyarətgaha gedirlər. Bəlkə görmüşsünüz orada qəbirlər var orada ziyarətgahda, həmin yeri onu ziyarət edirlər. İbrahim Əfəndinin, yəni Əfəndi babanın 3 oğlu olur. Onun oğlanlarından böyüğünün adı olur İsmail Əfəndi, Hamdullah Əfəndinin atası. İkinci oğlunun Məhəmməd Əfəndi, üçüncü oğlu da Əbdülvahə Əfəndi, mənim babam. Bunları da 1885-ci ildə həmin mürdüzmün üzərinin üstündə gəndə sürgün, çar hökuməti tutur, bunları sürgün edir. Bunlar da sürgündə 17 il qalır, babam təxminən bu əsrin əvvəllərində qayıdır, gəndə müqəddəs qəbrəsanlıqda dəfn olunur. Ancaq Hamdullah Əfəndinin babası, atası İsmail Əfəndi isə sürgündə vəfat edir. Onu sürgündə, deməli, öləndən sonra getirirlər bir zurul məzadına Sibirdən bura getirmək vaxtı meyiti çox əzab idi. Getirib gəndə həmin qəbrəsanlıqda dəfn edirlər. Hamdullah Əfəndinin, deməli, İsmail Əfəndinin 5 oğlu olur. Bunların da biri Hamdullah Əfəndi olur. Hamdullah Əfəndinin oğlu Şəmsəddin ötən il rəhmətə gedib. Qızlarından Pəri və Gülçöhrə sağdılar. Pəri Siyəzəndə, Gülçöhrə Qubada yaşayır. Gülçöhrə xanım, atanız Həmdullah Əfəndi Sovet hökuməti tərəfindən edam edilərkən sizin neçə yaşınız vardı? Onu kiçik uşaq idi. Olmuşam da, kiçik uşaq olmuşam da. İki aylıq. Demək, Həmdullah Əfəndi heç yadınıza gəlmir sizin? Yox, mən heç yadına gəlmir, şəkilini görmüşəm. Eldən, obadan onun haqqında nə eşitmişsiniz? Ananız danışıb yəqin? Anam danışıb, bələ bələ ki, bələ yaxşı kişi olub, bələ hörmətçi olub, bütün hamısına hörmətliyib, bələ olub da, hamısına yaxşı olub, məktəblərə, hər yana yaxşılıq eləyib bu kişi. Bir dənə bunları deyim mənə də, başqa heç bir şey maraqlanmamışam da soruşum. Yenə bu üçün də olub da, onun olub. Gəlin olub da. Gəlin olub. Gəlinlə söhbətliyiblər də yaxşı danışıblar. Mən özüm maraqlanıb soruşmuşam. Mən də çıxıb bilmişəm böyükdən. Qaynanamla. Çox qəribədir. Demək, bu son vaxtlara qədər rəsmi Sovet mətbuatı Həmdullah Əfəndini xalq düşməni adlandırıb. Xalq düşməni də el arasında, xalq düşmənin ailəsinə bilirsin də münasibət vardı. Cəmaat onlarla ünsiyyətə girməyə qorxurdu. Bununla yanaşı Həmdullah Əfəndinin ailəsindən siz dediyinizdən belə nəticəyə gəlmək olur ki, necə böyük hörmət bəsləyirmişlər. O qorxu, demək ki, o xalq düşmənin adı cəmaatı qorxutmayıb. Mən özüm qubalıyam, ancaq ki, mən ki, Səhədana gedmişəm, Siyəzənə gedmişəm. Ağ saqqal kişilər, mən bu uşağıma, özümə nə hörmət ediblər, mən özüm utanmışam ki, əlimizə, ayağımıza, Əli Şəmsəddin gidəndə onu, əlin, ayağını o kişilər öpərdilər, eylərdilər. Mənim bacım yoldaşı deyirdi ki, mən belə kimi kişini görməmişəm ki,
O cür kişilər buna belə də eğilirlər də, secdiyə gəlirlər. Uranın Səhədan kəndinin əhalisi Siyəcənin devəçinin bunları yaxşı tanıyırlar, neyinki bizdənsə. Hə. Da bu uşaq üçün nə paylar, nə hörmətlər, mövzum təhkib aldı. Babasının hörmətini hamısı da. Babasının hörməti, nə də buna adı Həmdullah fəndir. Siyəcəndə yaşayan bacınızı sizdən yaşlıdır. Ha, çox, 70-ci. Adı nədir o? Pərihan. Pəri deyirlər, ancaq ki, arvadı dediyinə görə olardır, tükrə qoybadı. Qərəgahda olduq. Qubada olduq, Qubada olduq, sizin bacımız Gülçəhrə ilə də görüşdür. O dedi ki, atam tutulanda mən uşaqdım, yadıma gəlmir. Mənim bacımdır, Pəri yaxşı danışa bilər onun haqqında. Atanız yadınıza gəlir sizin? Atam yadıma gəlir, hər oğlum. Gəldilər, qələgahda olurdu ki də biz oradan. Oradan bizi bir silkələdilər. Hara? Naxçıvana. Getdik Naxçıvana, qurban olum sənə. Xirzə uşaqlar idik də, mən də kiçik idim də axı. Sonra Naxçıvanla qaldık bir qədər orada. Naxçıvanda. Ondan sonra anam orada oturdu. Yaxşı hörmət edilər bizə. Yaxşı baxdılar Naxçıvanlar bizə. Ondan sonra biz gəldik Bakıya. Bakıda 7 ildə 6 il oxumuşam bu ingilis dərsindən oxumuşam mən. Orada oxuduk, qaldık orada. Ondan sonra ki, gəldim mən burada, Siyəcənə. O vaxt da atam tutanda demişdilər ki, bunu Pərihanı oxutkinəm də, mən hələ 6-cı sinifəcə oxudum, oxumadı. O vaxt da atam belə əlləşirdi. Sonra tutdular onu, bilmədik də, haraya apardılar, nə inədilər. Bakıda qazarmada olmuşdu, bayıl banız. Qazarması deyil, Səlyaniski deyil. Oraya gedmişik görüşə, yanına gedmişik. Həmçə deyərdik ki, Pərihanı oxutun. Pəri, indi Pəri deyirlər de, mənə atam Pərihan qoymuşlar. Həmçə oxutun deyirdi bunu. Məni bu qızımı oxutun, belə danışır. Demək, tustaxanayı yanına getmişsiniz ona? Hə, gedmişik. Bayla? Bayla da, bir də sentranla qazamaq da qobun kez olur ha. Hə, orada da gedmişik yanına, çox gedmişik görüşə. Ondan sonra bilmədik nə oldu, baxsan. Sizin atanız, bizim demokratik cümhuriyyətimizin ilk parlament üzvlərindən olan Həmdullah əfəndi əsl millət vəkili idi. Ən uca xitabət kürsülərindən əsl həqiqəti deməkdən çəkinməmiş, yeri gələndə isə əlinə silah alıb, elini, obasını təcavüzkardan qorumuşdu. Son mənzilinin yeri hələ də bilinməyən Həmdullah əfəndi, özü ilə rəhmət apararaq, əcdadlarının övlüyə ruhuna qovuşdu. SSR-i Daxili İşlər Xalq Komissarlığının xüsusi şöbəsinə Mordva ASSR, Yavaz qəsəbəsi, Boç qutusu 241-dir. 1900-cü il təvəllüdlü, xalq düşməninin ailə üzvü kimi məhkum olunub, 8 illik islah əmək düşərgəsinə göndərilmiş məhbus Sadıqova Ümmü Gülsüm Əbdüləziz qızından ərizə. 1937-ci il noyabrın 10-da Bakı şəhərində həbs olunmuşam. 1938-ci il mayın 10-da hökmə almışam. Mayın 21-də bura gəlmişəm. Mən 1900-cü ildə dəmirçi ailəsində anadan olmuşam. 1920-ci ildə ailə qurmuşam. Ərim Sadıqov Seyid Hüseyin Mirkazımoğlu yazıçı olub. O Azərnəşirdə redaktor işləyib. Onu 1937-ci il 15 iyulda Bakıda həbs ediblər. Mənim 4 uşağım var. Ən böyüyü 19, Ən kiçiyi 10 yaşındadır. Onlar köməksiz qalıblar. Bir neçə ərizə yazsam da cavab almamışam. Bugün sizə bir ana kimi müraciət edirəm. Mənə və günahsız uşaqlarıma kömək eləyin. Əgər mən özümdə zərrə qədər də olsa günah görsəydim,
bu xahişi eləməyə cəsarət eləməzdim. Xahiş eləyirəm, mənim işimə təzədən baxıb məni azad eləyəsiz. Mən saralıb sollam qərib ellərdə, sözüm dastan olar bütün dillərdə, gözüm qaldı çiçəklərdə, güllərdə, gül dərmədim, düşdüm çəmən ayrısı, sürgünəm, düşdünəm vətən ayrısı. Ağlaram gözümün yaşı bitincə, sızıldaram əlim sizə yetincə, şeirlər düzərəm incədən incə, canım candan cita, bədən ayrısı, sürgünəm, düşkünəm, vətən ayrısı. Ümmü Gülsüm Sadıqzadə, şair, ədəbiyyatşünas, Məmmədəmin Rəsulzadənin əmisi qızı, Seyid Hüseyn Sadıqın ömür gün yoldaşı. Öz şeirlərində Azərbaycan Demokratik Respublikasının ideallarını ilhamla tərənnüm edən istiqlal şairi, repressiyalara, sürgünlərə, işkəncələrə, evladları ilə ayrılığa məhkum edilən qara taleyli Azərbaycan qadını. Qumral xanım, Oktay müəllim, ananız Ümmü Gülsüm xanım sizin yadınızda necə qalıb? Demək, o vaxt mənim 16 yaşım vardı, 37-ci ildə. Taxşıda o vaxtki hadisələr tamamilə indiyəcə mənim yaxşı yadımdadır. Mən istərdim axırıncı günlər haqqında bir neçə söz deyim. Çünki o axırıncı günlər indiyəcə mənim yaddaşımlara iz bağlayıb, heç vaxt o yaddan çıxmayacaq. Demək, noyabrın 10-da gecə idi də gəldilər bizim anamızı həbs etməyə. Balaca axtarış apardılar. Çünki ondan qabağa böyük axtarış olmuş, atamını tutandı. O yay vaxtı idi. Sonra biz getdik anamızı yola salmağa. Çünki maşın bizim qapıya gəlir çıxmamışdı. Demək, maşın geri gəliydi o qala qapısının qabağına. Hava sərindi, noyabrdı da. Belə. Mən də paltosuzdum. Bir yarım saatəcən gözlədi, anam mənədir, gecənə paltoğu giyinəm. Mən ta gəlib öyə paltomu giyincə, gedincə artıq uca geçdi. Mən gəldim, yürüdü aparıblar. O axırıncı momenti mən uca görə bilmədim, maşını bilməyidi. Biz ondan sonra, bir neçə vaxt keçəndən sonra görüş verdilər bayıl türməsində. 6 aydan sonra. Hə. 2 dəfə getdi görüşə. 1 dəfə. Bir dəfə getdi, verdi, görüş olmadı. O mənim yadımdadır. Amma bir kərəmizə biz türmənin içərisində keçdik. Özü bu demək türmə mağazına şokolad almışdı bizim üçün. Düzü türmə iyi gəlirdi şokoladda, amma qaldı yaxşı yadımdadır. Ondan sonra mən onu görmədim. Mənim əziz oğlum Oktay, sizin bağlamanızı aldım və sizə çox minnətdarım. 6 gün bundan əvvəl sizə həm rus, həm də Azərbaycanca 6 məktub yazmışam. Sizin can sağlığınız necədir? İşlərin necə gedir, Oktay? Hansı şəkilləri çəkmisən? Hansıları çəkəcəksən? Oktay, mən səni öpürəm. Sən də mənim əvəzimə toğrulu, qumralı çoxlu-çoxlu öp. Oktay və Cığatay, siz hər biriniz ayrı-ayrılıqda Moskvaya, Narkom Beriyyə ərizə yazın. Öz yaşınızı, aldığınız təqaüdün məbləğini qeyd eləyin. Yazın ki, həyatınız çox ağırdır. Mənim azad edilməyimi xahiş eləyin. Ananız Ümmü Gülsüm. Amma o ki, qaldı uşaq vaxtlarında. Bizim tərbiyyəmiz əsasən anamız məşğul olub. Çünki mənim atam Seyid Hüseynin vaxtı qalmırdı tərbiyyə. Məsələn, olduğu çox işləyirdi. Çünki o, eyni zamanda 3 ailəni saxlayırdı. Niyə görə? Həmin bacısının ailəsi idi. Demək, dul qalmış 4 uşağı ilə bir heyətdə olurduq. Atam onlara kömək edirdi. Həmin xalamın ailəsi idi. Əri Məmmədəmin, demək, immiqrasiya ilə gedmişdi.
Onlar qalmışdı başlı başına. Məhəmməd Əmir Rəsulzadə. Məhəmməd Əmir Rəsulzadəndə. Həm onlara kömək edirdi. İçəri şəhərdəki o evimizdə də, həyətimizdə? Ha, işte, o vaxt içəri şəhərdə, öz evimizdə. Atababa mülkündə olurdu. Amma o vaxt, atam həddini artıq çox işləyirdi. Həm demək dərs deyirdi, həm Azərin işində işləyirdi, həm demək Elmlər Akademiyasının o vaxt filialı vardı, Asfan deyirdi, orada işləyirdi. Yazıçılar İttifaqında öz onun müəyyən ictimai işləri vardı. Odur ki, öyüdü, olduqca az olurdu. Tərbiyə məsələn, anamız məşğul olurdu. Nu, daha nə demək olar? Xasiyyət üçün necə insandı? Xasiyyət üçün olduqca həlim, o qışqırmağı başarmayan adamdı, bərk danışa bilməzdi. Çox xoş xasiyyət. Amma ki, bəzən lazım gələndə cəza verirdi. Az da olsa, olurdu, yadıma gəlir. Qumral xanım, siz nə deyə bilərsiniz? Mənim yadımda az qalıb, çünki 7 yaşım vardı onun biləndə. Oxtay danışan o mənzərə, o gedən gecəsi mənim də yadımdadır. O, axırda mənə dedi ki, onda mən ərdən bir həyətə düşürdüm, həyətdə qızlar vardı, oynuyordum. Mənə tapşırdı ki, çox həyətə düşməyim, evdə olum. Seyyarənin sözünə baxın, Seyyarə sonra bizim qəyyumumuz oldu da, bilimimizə. Atam onu getirmişdi, qızları saxlamışdı, öyə o bizə ikinci dəfə analı öylədi, demək olarsa. Ən çox mənə elədi, çünki mən anamdan babası idim idi. Görüş vaxtı da o yenə mənim də yadıma gəlir. Bir xeyli yarım saat çəkdi deyəsən həyətdə belə söhbətləşdik. Məhəmməd Əmin Rəsulzadə Çağdaş Azərbaycan Ədəbiyyatı məqaləsində, o məqalə mühacirətdə yazılıb. Bir neçə şairin adını çəkib onları Böyük İstiqlal şairi adlandırır. Onlardan biri əlbəttə ki, Əhməd Cavaddır, sonra Emin Abid Gültəkin, Almas Yıldırım, bir də ki, Ümmü Gülsüm. Ananızın şairəliyi necə olub? Sizə şeir oxuyub mu uşaqlıqda? Ümumiyyətlə, ədəbiyyatla nə vaxtdan məşğul olmağa başladı? Adam şeir həvəskarı idi, o təbii şeydir, çünki özü şeir yazırdı. Onun ən çox istədiyi, daha doğrusu pərəstiş etdiyi Füzuli idi, bir də Natavandı. Amma öz şeirlərini oxumağa mənim doğrusu yadıma gəlmir. Doğrusu yadıma gəlmir. Özü nə vaxt yazmağıdır, mən təsəvvür edəmirəm, nə vaxtlar yazırdı. 9 yaşından yazırdı. Onu demir, ümumiyyətcə hansı moment gecə yazırdı, gündüz yazırdı. Bizim yanımızda başqa şeir yazmıyor. Çünki gəncliyində çox şeir yazıb, bir türmədə olanda da müəyyən şeirləri var ki, orada odur, təsiri də olar. Uyud olmaz dərdim, ovulmaz könlüm. İlk bahar olsa da açılmaz gülüm. Gəl yaramı sən özün sar, sevgilim. Duyulmaz dərdimə dərman arada. Dağıtdılar yuvasını bülbülün, susturdular nəğməsini bu elin. Xəzan vurdu yarpağını hər gülün, canana can verən o can harada. Amma ki, onu mən bilirəm ki, həmişə bu demək öz-özünə oxuyardı. İş görəndə, misal bir şeyin məşğul olan zəllərdə. Mən oyna bildim ki, o nastirənisi yaxşıdır. Onu gördüm, oxumur, biraz mən də bir təhər olurdum, deyirsən, neysə olumla. Mənim işim yadımda qalıb. Mətbuata açan gəlib, yadınıza gəlib? Mətbuata gəlib, deyib, 15-ci ildə rəsmi surətdə. 15-ci ildə demək, Seyid Hüseyin o vaxt bir jurnal bıraxıb, Qurtuluş. Qurtuluş jurnalıdır, bəlində. Düzü Qurtuluş jurnalı cəmisi bir il davam edir, ondan sonra bankrot olub. Amma ki, birinci növrəsində Qurtuluş jurnalında demək, gənclər üçün bir müsabiqə elan edirlər. Mən onları həvəsləndirmək üçün. Mən ikinci, üçüncü növrəsində onun deyəsən, ikinci növrəsində onun nəticələri vardı. Üç nəfər orada demək, mükafat alıb. Çox maraqlıdır, demək, birisi Cəfər Cəbarlıdır. Cavab vaxtında da, o zat qrup çağı bir getirir, bəli, bəli, şehri orada çıxıb. Bir ümkülsümdür, bir də Şamaxıdın bir tələbədir. Amma o adı yadımda dök, bilmirəm, deyə bilmirəm. Demək, bunlar demək, bu mükafat elində, bu demək hesab olmuş, bunların rəsmi surətdə mətbuatı gəlməyə buradan başlayıb. Ondan qabaq İqbalda şeirləri çıxırmış. Də, mən onu yaxşı bilmirəm, doğrusu. Də. İqbalda təsəlli şeiri çıxıb bir dənə, Əruz vezində yazılar, 14-cü ildə. Bu kitabda var, bəli, bir neçə şeiri çıxıb İqbalda. Hələ atam o vaxtdan maraqlanmışdı, ümkülsünlə, o şeirləri ilə,
Üzünü görməmişdən şeirlərinə görə üzü ondan xoşu gəlmişdiniz. Orada bu Qurtuluş Jurnalında tanış olunurlar. Hə, orada da orada tanış olunurlar. Tanış olmalı oradan başlayır. Təsəlli şeirin 14-cü ilə aid olan şeirdir. 14-cü ildə deməli anamın 14 yaşı varmış. Cəmi 14 yaşı. 14 yaş üçün çox belə pişmiş samballı şeirdir bu şeir. O şeirləri çoxdur, çünki rəhmətli Rasim neydi familiyası? Tağıyev. Rasim Tağıyev vardı, ədəbiyyatşünas filoloq. O demək 20-ci ildən qabaqçı Azərbaycan publisistikinə məşğul olmuşdu. O ümkülsünə 200-ə qədər şeirin tapmışdı. Bunun çoxu olduqca böyük Füzulinin təsirindədir. Füzulinin şeirləridir. Bəs o şeirlər harada dedi 200-ə yaxın şeir? İndi məsələ ondadır ki, onun ailəsindədir. İndi mən onu da aydınə dedim, bəlkə o indi məşğul olaydı, tapıydı onları, ayrı çıxarmalıdır məsələsi. Baxsa, mən bayıl türməsindən nə qədər yatıb ananız? 6 ay. Deməli, noyabrın 10-dan, mayın 10-dan, düz 6 ay. Burada hələ ərzədə də var. Ərzədə də var, Ondan sonra sürgün olunur. Sürgün demək dördür ya, o düşərgəyə göndərilirdi, həbs düşərgəsinə. Mardovaya da gəlir. Mardovaya, Orada nə qədər yatıq? 7 il. Qaydandan sonra siz görməmişsiniz onu, gördünüz. Qonral görür, mən görməmişim. O barədə danışım, sürgündən qaydandan sonra. Qaydandan sonra Bakıda qalmağa icazə vermədilər ona. Onu deyəsən, bir 10-15 gün qaldı. Hələ gecində olsa. Onda o vaxt çox çətin idi vəziyyət. Gecələr gəlib evləri yoxlayırdılar, sənətləri yoxlayırdılar. Yadımdır, həmişə atın üstündə atdılar gecəndə, biz yüreğimiz döyünürdü ki, indi bizə də gələcəklər, ümrüsümə görə. Sonra o Şamaxıya getdi, orada otaq tutdu, qaldı. Bir 10 gün qaldı, sonra gəldi mənə apardı. Mən onda kanikul dedim, penikulda okuyordum. Yay vaxtı. Getdim orada 2 ay qaldım. Mən orada olanda da vəfat elədi. Gələndən demək cəmi 2 ay vətəndə yaşadı? 4 ay. 4 ay. 4 ay qismət olu vətəndə yaşamaq. 10-15 günün Bakıda qalanı çamaq. Sonra vəfat elədim, Allah rəhmət eləsin. Gəlin, çox xəstə gəlmişdi orada. Həddindən artıq xəstə gəlmişdi. O şəraitdə ki, onlar işləmişdi, o hümmətdə onlar işləmişdi. Onu davam getirmək çətindir, özdür, biz xəstə edir. Məmə qurban, sən yazırsan ki, oranın hər yerini bizə yaxşı-yaxşı təsvir et. Bir tərəfdən baxanda doğru deyirsən, Amma o bir tərəfdən biraz gülməli çıxır. Buranın hər tərəfini gəzmək üçün ayaqlarımın ixtiyarı məndə deyil. Bir aydan bəridir ki, zonadan bayırda tikilib hazırlanmış sexə işləməyə gedirik. Hər gün səhər saat 5-də qar qalanmış bir düzəngahda geniş bir sıraya düzülür. Ayağımızın altında çaxmaq daşı kimi bərkimiş buzların üstü ilə çox ehtiyatla Ayaqlarımızı qoyacaq yeri yoxlaya-yoxlaya işə gedirik. Bu yolda bir çox dəfələr mən sürüşüb yıxılmışam. Cığatay, burada təbiət çox zəngindir. Ancaq bu zənginlik həmişə işıqlı səhərlərdən, günəşli göylərdən ibarət deyil. Təsəvvürünə gətir, 40-a, 45-ə yenmiş bir şaxta, Bərk qar yağır, şiddətli bir külək, çovğun, boran, aysız, ulduzsuz bir gecə. Mən, sənin məmən ağır işdən çıxıb, pay piyada zonaya gedirəm. Oktay müəllim, xalq düşməninin, indi dırnaq arasını alıram mən bu sözü, o vaxt belə yazırlar, xalq düşməninin evladı kimi. Sizin taliyyə bir soru necə olub? Mənim taliyyəm o vaxtın dövrünə çox xas olan xarakterik bir taliyyədir. Çünki 41-ci ildə müharibə başlamamışdan qabaq, mənim vayinkomat vasitəsilə çağırdılar, deməz, zbora başı. Çağırışa. Güyə ay yarımlığa, bu ay yarım demək 6 il təxminən çəkdi. Çünki o çağırış oldu, əskərlik deyirdi, prosto belə də türmək kimi bir şeydir.
Çünki ora mənim kimi xalq uşaqları, xalq düşmənlərin uşaqlarını yığılmışdılar hamısı, əsas onlardan ibarətdir. Bir də bir dəstək zatlar, belə professional cinayətkərlərdir orada, 1000 nəfərə yaxın. Biz gəldik əvvəlcə burada, Nasosunda o hərbi aerodromu tikdik. Özü hələ bir şayətdir ki, təsəvvür eləmək mümkündür. Siz təsəvvür eləyin ki, bina köldü olan yer yoxdur, çölün düzənliyi. O tikəndən başqa heç bir şey yoxdur. Yerdir belə çatlayıb. Orada biz demək 18 saat gündə işləyirdik. Aerodrom tikirdik. Səhər saat 5-də demək podiomdur, 6-da iş başlayır ta hava qaralanacaq. Müharibə başladı, ondan sonra oradan bizə apardılar, demək, Sibir tərəfə. Sverdlovsk, Çelyabinsk gəldi, demək, Altay ölkəsində. Orada əsas orada, demək, başladı iş deməyə. O şərait belə idi ki, deyək ki, hesab edin ki, Zemlyankadır. 35 dərəcə, 40 dərəcə şaxtadır. Bizi gəlib çıxmış ora yay formasında. Başımızda pilotka, ayağımızda batinka, nazir şinelə, düşmüşük zatdan, qatardan, 35 dərəcə zatlı marozdur. Bir 200-ci adam orada ya burnu doğurdu, ya qulağını doğurdu, belə şey oldu. Çünki absolut bir zat yoxdur da. Demək, qalırdı o zemlyankada. Demək, nə soba vardı, nə qızdırılmağa bir şey vardı. Səhər durdum, götür duvarda ağ appa, buz tutub. Bir üç ay soyunmazdı məsələsi olmadı orada. Şinelinlə gedirdi işə, şinelinlə gəlib uzanıb yatırdı səhərəcə. Nə deyirəm də, belə idi ki, mən özüm bir fikirləşə bilməzdim ki, mən oradan davam getirə bilərəm. Uşağı, özü zeyf, uşaq çox da döyür ki, amma ki, davamı getirdi. Demək, ananın Şamaxıda vəfat eləyəndə siz işte orada? Mən, anam, məsələ onda dedi ki, bunlar nəyə görəsə mənə yazmamışdılar ki, vəfat eləyim anam. Hansı haqqısa, hansı ağılına indəcəməz bilmək, təsəvvür edəyim. Donsu da gələ bilməzdim. Yox, biləydim, hazırlığı gələydim, heç olmasa. Mən söyüncə gəlirəm Bakıya ki, anamı görəcəyəm, o çox öyrədir bu. Gəlir, axan iki yıldır rəhbətə gedir. O da böyük zərbə oldu ki, mən heç bilmirəm ki, hansı da oradan hansı bir məntiqlə, o mən deyil, xəbər eləmişdilər. Onu mən deyə bilmərəm. Biləm, sən balacaq, sənə 14-15 yaşında vardı, böyükləri deyirəm. Çox böyük zərbə oldu. Oqsa mənim siz, sizin valideynləriniz ikisi də ədəbiyyatçı olub, məşhur ədəbiyyatçı olub. Siz və sizin qardaşınız Toğuldu rəssam olmuşsunuz. Bu rəssamlıq istedadı haradan gəlib? Yəni, öyrədən, çünki mənim atamın da həvəsi vardı rəssamlığa. O görünürəmiş, arz edirdi ki, uşaqlar, heç olmasa mən rəssam olum. Özün hərdən bir şey çəkməyi vardı, gizlincə. Anam da ki, 50 işlərini misal üçün görsünüz, onda xüsusi bir marağı vardı rəssamlığa. Nizami Gəncəvi adlı Azərbaycan Ədəbiyyatı Muzeyinin müdiriyyətinin bilavasitə təşəbbüsü ilə Ümmi Gülsüm xanımın şəxsi arxivindən bir sıra çox dəyərli eksponatlar əldə etmişik. Sözsüz ki, bu eksponatların əldə edilməsində onun ciyar parələri, Oqtay, Qumral xanım, Aydın müəllimin çox böyük xidməti olmuşdur. Bu unikal materiallar içərisində foto şəkillər, sənədlər, nəfis tikmələr nəzər diqqəti cəlb edir. Zərif işlərdir bu, indi yaxından göstərmək lazımdır. Çox zərif işlərdir, nə qədər buna vaxt gedib, qalasıda olub. Çox şeylər var, indi onları mən izamı müzeyinə vermişəm, oradan gedib çəkib görərsiniz yarın ki. Bu qalasıdan üç dənədir, hərəsinə biri cəmətəyə, tavrılı avuqdaya.
bu paltarı Seyyar üçün. İki, yaxasını iki günü. Sonra özü qaydanda da şərqədən o da bir xeyli getirmişdi elə belə şeyləri. Mənim üçün köynəyə koftalar çəkmişdi. Burada şəkil də var elə. Kofta mənim əynimdə də. Sonra bir çamaqda olanda mən ona bir dəfə soruşdum ki, axı bu qədər işi eləmək üçün özü də axşamlar baraqda çox balaca bir lampa yanmış qaranlıqda necə dirəm işləyirdim bunları? Deyirdi bu bir növ yaradıcılıqdır. O yaradıcılıqla məşğul olandan başqa şeyləri yadından çıxardır. Həm də deyirdi mən onda böyük bir zövq alıram ki, uşaqlarıma nəsə bir kömək eləyirəm, nəsə bir sevindirirəm onları, onları göndərməyə. İnsan qəribə məxluqdur. İnana bilmirsən ki, bu zərif vücudlu, bu gözəl xanım, mələk simalı xanım necə dözüb bu əzab əziyyətlərə, bu işgəncələrə. Hələ bu tərəfi demirəm ki, o bütün bu çəkdiyi əziyyətləri vərəqələrə necə köçürüb şeiriyyətin dili ilə. Qarabağımızın munis gözəli, nətavan kimi Ümmi Gülsüm xanımın nəfis əl işləri şərqin ornamentləri ilə bəzədilmişdi. Hiss edirsən ki, bu əl tikmələrini işləyən müəllif Azərbaycanımızın kübar əsilzadə xanımlarından, ziyalı aristokrat qadınlarından biridir. Möhtərəm tamaşaçılar, mən Ümmi Gülsüm xanımın bədii yaradıcılığında mühüm bir məqamı yada salmaq istərdim. Onun yaradıcılığı ilə tam tanışlıq məni belə bir qənaətə gətirmişdir ki, xarakterindəki üsyankarlıq, ehtiraz motivi ilə bədii yaradıcılığındakı lirik, romantik pafos üst-üstə düşür. 20-ci əsr Azərbaycan şeiriyyətinin karifeylərindən sayılan Almas Yıldırım, Hüseyin Cavid, Əhməd Cavad, Əmin Abid Gültəkin ədəbi məktəbinin ənənələrini layiqincə davam etdirən Ümmi Gülsüm xanım. Azərbaycan Demokratik Cumhuriyyətinin siqutundan sonra ilkin şairlər sırasındadır ki, bayrağım enərkən şeirini yazır. Həmin şeiri nəzər diqqətinizə çatdırmaq istərdim. Sən bayrağım o yüksək şanlarınla enərkən mavi göyə bir duman gəldiyini sezdim mən. Qoynundakı ağ nurlu ay yıldızım sönərkən üzərimə doğacaq günəşlərdən bezdim mən. Qumral xanım, siz hansı sənətin sahibisiniz? Mən filoloqum. Şeir yazmamısınız siz? Yox. Kitab yazmışam. Kitab yazmışam. Tədqiqatçısınız siz, hə? Yox. Tədqiqatçı da deyirəm. Elə 90-cı ildə kitabım çıxıb. Atam anam haqqında tarifi sənədli romandır. Burada yoxdur o kitab. Burada Oxtay'da var, yoktu. Burada da Masters koydu. Evet. Oxtay'da tapu olur. Sen şöyle bir gösterersin. İkincisi de bu yakında çıkıyor bizim kitabı. İkinci hissesi. Bir hissesi çıkıyor. 20. ile kadar olan hafta. Doğrudan da böyle bir taleydi, acı taleydi. Er, arvat, uşağları. Böyle bir film çekmiyorlar. Bir neşe seriyalar. Bu sizin aileniz hakkında. Mən mənim belə bir sual vermək istəyirəm sizə. Cəfər Cabbarlı da sizin rəhmətli atanız dostumuş. Bəli, yaxınlıq. Cəfər Cabbarın Oqtay Eloğlusu bir obraz kimi. Sizindən həm yaşlı yoxsa kişi idi sizdən? Yox, Oqtay Eloğlu məndən 2 yaş kiçik idi. 2 yaş? Çünki mən anadan olmuşam 21-ci ildə, amma Oqtay Eloğlu yazım 23-cü ildə. Mənim atamın xatirələrində bir belə bir moment var. Ki, güya 23-cü ildə, o yazanı mən deyirəm də, 23-cü il yay vaxtı Cəfər Cabbarlı gəlir bizim bağa. Atamdan soruşur ki, daha deyir ki, belə bir yeni əsər yazılıb. Belə bir sujetdə, belə bir temada. İstəyir ki, demək, Seyidcanın oğlunun adını qoysun, demək, əsərin qəhrəmanının adını. Şimdi gəlir icazə almaq. Əlbət ki, Seyidcan böyük məmniyyət razılığı verir. Odur ki, Məndən böyük Oqtay yoxdur. Ən böyük, ondan sonra... Birinci Oqtay.
Xuday da olur demək, bu tamaşıya qoyulandan sonra olur çox populyar olur, şey yayılır. Ondan sonra ad yayılır. Ad yayılır. Belə deyilsə, Oktayların aqsaqqalı sizdən. Biz dörd uşaq olmuşuq, ən böyüğü mənəm. Sonra məndən sonra 23-cü ildən demək təvəllüdə olan Cığataydı, rəhmətdik. O demək, 24 yaşında rəhmətə getdik. Onun da taliyyə mənim kimi eyni şeydir. Ona da mənim kimi apardılar demək, o rabatçı batalyona, işçi batalyona. Onun şəraiti görünü məndən də çox pis olub. Dəmir yol çəkilmiş. Dəmir yol çəkiblər, özəlik o zəif uşaqdır. Hündür boydu, amma çox zətli zəif uşaqdır. Həmişə öyüdə xəstədə olardı bu. Hər halda oradan qeydəndə demək 46-cı ildə, 46-cı qeydə. 43-də qaydı. Hər halda mən burada dördüm. 43-də ildə çox xəstə vəziyyətə gəlmişdi. Xəstələnib qayıtdı. Xəstələnib onu bıraxdılar, çünki çox belə pis xəstə idi olduğu üçün. Rus demiş ki, belə də müalicə olunmayan xəstəlik idi. Mən gələndə uşaq yorğan döşəkdə idi, 46-cı ildə sonra, demək 47-ci ilin noyabrın 14-də bu rəhmədə getdi, 24 yaşında. Dekabrın 16-sında pullar dəyişən günü. Ay, sağ ol, nədə? Kartışka sistemi getirilən günü pullar dəyişən günü. Dekabrdır. Mənim əziz oğlum Cığatay, mən sağ və salamatam. Məktubunu səbirsizliklə gözləyirəm. Səndən çox niyaranım. Özümü necə hiss eləyirsən? Nə üçün öz sağlamlığın haqqında heç nə yazmırsan? Bu haqda mütləq yaz. Sənin fikrini çəkməkdən lap üzülmüşəm. Cığatay, məmə qurban. Bir də xahiş eləyirəm, özüm haqqında ətraflı məktub yaz. Mənə yazığın gəlsin. Özümü qoru. Sən yəqin ki, indi təhsilini bitirmisən. Çox böyük adamsan. Yəqin böyük vəzifən də var. Bəlkə də aşxanada işləyirsən. Belədirsə çox gözəl. İnşallah biz görüşəndə öz ac yalavac ananı doyunca yedizdirərsən. Hələlik, 7 noyabr 1943-cü il, Mordva, Temlaq, NKVD. Anam onun baldızı qızını qızlığa getirmişdi səyyarə ki, hansı ki sonra bizə himayəliyə əliyib, çox kömək olub, olduqca böyük kömək olub. Bu qəyinimluğa getirib bizi, çünki ya bizi geri aparırlar, ya uşaq evinə. Ya da ki, kimsə geri getirəydi öz boyuna. Səyyarət xanım demək öz məsuliyyəti. 21 yaşı varmış. Onda 25 yaşı varmış. Yəni, onun biz olduğu çox minnətdarıq ona həddini artıq. Çox şükürüm. Gördük ki, qapımız yenə döyüldü. Məsələ aydındı. Uşaqlar stolun altında yatıb. Yağışdudur də, uşaqları stolun altında yatırmışdıq, qumralla toğrulu. Yenə gördü ki, bunlar gəliblər arvada aparmağa. Dayı arvadım heç bir söz demədən durub hazırlaşmağa başladı. Onlar bunu yenə əl çəkmədilər, dedilər ki, uşaqları da hazırlayın. Uşaqları da hazırlayın deyəndə bu haraya mənim anam aşağıdan çıxdı. Uşaqlar da gedmək istəmirlər. Cığatay söz demədən durub hazırlaşmağa başladı, Oktayın da pasport almışdı. Toğrul ağlayıb qışlarıma yapışdı ki, mən gelmirəm. Gələnlərin biri erməni idi, biri Azərbaycan. Azərbaycanlıya yalvardıq ki, bəlkə uşaqları aparmıyorsunuz. O dedi ki, yox, olmaz, gərək bunları da aparaq. Nə qədər yalvardıqsa, Azərbaycanın ürəyinə rəhim düşdü. Dedi, qoy, gedim zəng eləyim, bəlkə icazə verdilər. Gedib gəlməyi onun təxminən 40 dəqiqə çəkdi. Bu 40 dəqiqə bizim üçün yəqin ki, 40 saatı çevrildi. Uşaqlar mənə yapışıb, gedmirəm deyirlər, ağlayırlar. Mən də onlara yapışıb, ağlayıram. Nəhayət, o gedən adam uşaq xəbərli gəldi. Uşaqların saxlanmasına icazə vermişdilər. Onun üçün biz sevindiyimizdən heç bilmədik ki, neyinir. Sonra biz öylər boşaldı, şeylərimiz çölə tollandı, qaflarımız bağlandı, qaflar bağlandı. Oktayla mən anamızı yola salmağa getdik. Burada bu tek ağasında Oktayla mən anamızı qara maşına mindirib yola saldıq. Gülsüm xanımı
yola saldıq. Sonra gəldim, mən ağlar gözlərlə, şeylər tökülüb, bunları gedib bir yer bir yer eləyəm, uşaqları yatırdam. Səhərə qədər fikirləşdim ki, görəsən bunun axırı nə olacaq? Uşaqlar, dörd uşaq, üç tüstaq, öylər damır, heç bir kesimiz yoxdur. Məndən başqa heç kes yoxdur bunlara kömür eləyən. Sizin neçə yaşınız vardı onda? Mənim 21. 6 aydan sonra bir gün aprel ayında xəbər çıxdı ki, arvadları yola salacaqlar. Arvadları yola salmaq məsələsi gələndə mən anamla bütün gecəni fikirləşdik ki, arvadı görəsən nə vəziyyətdə görəcəyik. Arvadı nə vəziyyətdə görəcəyi haqqında fikirləşdik. Səhəri saat 9-a yaxın, demək uşaqları geyindirib türmə qapısına getdik. Bu türmə qapısında biz uzun gözlədik. Bizim kimi orada ailələr çox idi. Qoca analar, qoca atalar, körpələr. Lakin bu arvadların müəyyən hissəsinin uşaqları uzaq sürgünlərdə idilər axı. Amma biz o barədə xoşbaxtdıq. Çünki dörd uşaq dördü də yanımızda idi. Çox gözləməkdən sonra atlı qazalar bizi o yana sürüyür, bu yana sürüyür. Nəhayət biz içəri daxil olduq. Siyahı oxundu, o siyahı əsasən biz içəri girdik. İçəri girəndən sonra qəribədir, çox qəribə. Ana diyanıb, uşaqlar da diyanıb. Ana o qədər dəyişib ki, bu erməni, müsülman, rus, heç milliyyətindən, yaşından, heç nəyindən asılı olmayaraq bu analar hamısı bir-birinə oxşayır. Hamısı sarı bənizli, dalğın çöhrəli, baxışları da bir-birinə oxşayır. Ana uşağa baxır, uşaq da anaya baxır. Amma bir-birlərini tanımırlar. Həm də milisionerlər, milisiya, atdı adamlar, atdı şeylər, burada gözləyənlər elə uşaqları elə mühasirəyə alıblar ki, uşaq anasına gedməyi, anasının yanına gedməyə qorxur. Bu əhvalatla əlaqədar olaraq ana da təsirlənir axı. Uşağı gözünün qabağındadır, ona yaxın gəlmir. Nətər olar? 6 aydır uşaq anasını görmür. Görməyib, ana uşağını görməyib, amma indi içəridədir, heç biri bir-birinə yaxınlaşmaq istəmirlər qorxudan. Lakin yenə bizim anamız uşaqlara yaxınlaşdı, uşaqlarla söhbət. Ananın iki əli, iki gözü var, amma biz uşaqlar dördü yaxı. Ana hansı əli ilə, hansı uşağı qucaqlasın, 6 ay ərzində bunların ürəyində olan söhbətləri necə dinləsin, çəkdiyi əziyyətlərə necə qulaq assın? Bunların heç biri ananın mümkün dövürdülə. Onun üçün ana uşaqların əhvalını ancaq onların gözlərindən oxuyurdu. Onların keçirdiyi günləri ancaq simalarından oxuyurdu. Bu görüş dəqiqələri çox çəkdi. Çox deyəndə ki, yarım saat çəkdi də. Ananın suvalı şeyi, nədir, şikayəti çoxdur. Amma bütün vur-tut görüş dəqiqəsi 30 dəqiqədir. O 30 dəqiqədə ana dörd uşağından neyi sorursun, niyə cavab versin, onların hansı dərdinə əlac eləsin. Bir də ki, 6 ayda bu uşaqların biri böyüyüb, biri saralıb, biri xəstələnib, onlara hansı şeylərdən danışsın ki, uşaqlarla, amma o ana uşaqlarına baxmaqla onların keyfiyyətini, içərisinin daxilini, o dəqiqələr indi də mənim yadıma düşəndə, mən ağlayıram. O keçmiş dəqiqələr, 56 il, 57 il keçməsinə baxmayaraq, indi də mən o xatirələri xatırlayanda ağlayıram. Səhər xanım, özünüz ailə qurmamışsınız, hə siz? Yox, özüm oradan ailə qurmam. Özüm ailə qurmamışam, bunlar gedəndə mənim 21 yaşım vardı. Sonra bunlar 56-cı ildə, 57-ci ildə reabilitasiya olmuşuq. Onda ucə mənim olub. Onda mən hələ 40 yaşında olmağıma baxmayaraq utanırdım ər adı çəkməyə ki, nətər ola bilərik, mən indi bu yaşımda uşaqlar var axı, mən bunları qoyub hara gedə bilərəm. Qumral xanım, ananızın son günləri, hətta son saatları yadınızdadır mı? Biz Şamaxıda yaşayanda çətin idi vəziyyət, 44-cü ildə, hələ kartışka sistemi getirilməmişdi. Orada da belə idi ki, kartışka edmiyorlar ki, çörək olmurdu heç vaxt. Həftədə bir dəfə olurdu. Çətin idi bizim yaşayışımız. Bir gecə onu bərk ağrı tutdu birdən-birə.
Bir xeyli dözdü, sonra isti qoydu, keçmədi, məcbur oldum mən, ev üyəsin, getdim, durquzdum, cavan gəlin idi. Gecə mi? Gecə, hə, orada da təcili yardım yox idi. O dedi ki, həkim var, biz gecə vaxtı olanda gedib onu çağırırıq. Bir həkimin evinə getdi, Azərbaycanlı idi, yaxında idi. O razı olmadı, gəlmədi. Dedi, yanıma getirin. Yanına da getirə bilməzdi, yerindən dura bilmirdi onda. Məcbur olub getdiyi şəhərinə, tamam başqa tərəfinə, uzağa. Bir dənə də kar həkim idi, gürt dövdü. O saat gəldi, qoca kişi idi. Biz yərib çatanda öldü, səhər açılmışdı, gəldi, gördük ki, canım keçin. Tək qalmışdı ki. Siz olmamışsınız yanında, dedi. Məhkim dağı çıxdı. Mən həkim dağı çıxdı. Bəs harada dəfn oldu, anamız? Hələ Şamaxta. İstiqlal nəğməkarı, Ümmü Gülsüm xanım barəsindəki həzin, kədərli xatirələrlə dolu söhbətimizi şairənin nəticəsi, 6 yaşlı Elnarənin ulu nənəsindən oxuduğu bir bənd şeirlə bitiririk. Milləti üçün kim qorxmasın davadan, həyat eşki verər ulu tanrımız, odur sizə kömək, əmin olunuz, yürüyünüz, mərdlik səfər bulunuz. Mən hər gələn bir mayısa pək çox ümidlər bağlaram. Hər gələcək mayıs üçün Nisan ağlar, mən ağlaram. Əhməd Cavad. Məhbub mənim Vətənimdir, vətənimdir, vətənim Vətəni sevməyən insan olmaz Vətəni sevməyən insan olmaz Olsa da o şəxs də vicdan olmaz Zəhnayə manzani Ya nayan ya may aman aman naman Zahir bedademan